yine bu şehirde üz yüze geldik. Neyleyek ayrıca şehrimiz yok. Belki de biz hoşbaxt ola bilərdik. Belki de hoşbaxtlık haberimiz yok. Aradan ne kadar il keçib görən. Tanıya bilmedim məni bağışla. Mən elə bilirdim sənsiz ölərəm. Mən sənsiz ölmədim məni bağışla. Ölmədim deyirəm. Nə bilim axı. Belki de mən sənsiz ölmüşəm elə. Qəbirsiz, kəfənsiz ölmüşəm elə. Belki de biz onda ayrılmasaydık. Nə mən indiki idim, nə sən indiki. Ayrıldık şeytanı güldürdük onda. Bu ilin, bu ayın, bu günündeki. Elə bu küçənin bu tinindeki. Məni də, səni də öldürdük onda.